Yegor Yuryevich, Bakıya xoş gəlmisiniz. Salamlayıram sizi. İlk günün başladı boyevih deysti. Dağlı Qarabağda hərbi əməliyyatlar başlayan gündən siz demək olar ki, hər gün Rusiya telekanallarının müxtəlif verilişlərində iştirak edirdiz və Azərbaycanın ədalətli mövqeyini müdafiə edirdiz. Haq səsimizi Rusiya və dünya iqtisayyatına çatdırırdınız. Bu nə qədər çətindi və sizə hansı təzyiqləri göstərirdilər? No, vo-perukh ya khochu skazat', chto moya pozitsiya i to, chto ya formuliroval, <laughs> osnovivalis' na rəsmi mövqeyi prezidenti Rusiya Vladimir Putin. Rusiya qəbul edir. İlkin növbədə demək istəyirəm ki, mənim mövqeyim Rusiya prezidenti Vladimir Putin-in rəsmi mövqeyinə əsaslanır. Rusiya Azərbaycanın ərazi bütövlüyünü qəbul edir. Biz başa düşürük ki, müharibə Ermənistanın ərazisində getmir. Ona görə də mən ədalətli və obyektiv şəkildə məsələyə öz baxışımı çatdırırdım. Hansı ki, yenə də təkrarlayıram. Kremlin və prezident Vladimir Putinin rəsmi mövqeyinə əsaslanır. Mənim mövqeyim Rusiyanın milli maraqlarına əsaslanır. Bu mövqe bundan ibarətdir ki, Azərbaycanın ərazi bütövlüyü ilk növbədə Postsovət məkanında stabilliyin təmin edilməsində vacib amildir. İkincisi isə bu stabillik regionda Rusiya üçün çox vacibdir. Cənubi Qafqaz və Xəzər hövzəsi regionunda. Ona görə də güclü Azərbaycan, Azərbaycanın ərazi bütövlüyü Rusiyanın cənub sərhədlərində sakitliyin olması və problemli sualların olmaması üçün çox vacib amildi. Bu mövqe Moskvada olan Ermənistanın yetərincə təsirli lobbiçilərini qane etmirdi. Mən indi təhdidlər və başqa problemlər barədə danışmayacam. Lobistov Armeniya, kotorye nakhodyatsya v Moskve i armyanskaya lobbi Ну, я, знаете, не буду рассказывать там об угрозах либо о проблемах. Недавно в Агдамском районе Азербайджана был открыт. Təzəlik Azərbaycanın Ağdam rayonunda Türkiyə-Rusiya birgə monitorinq mərkəzinin açılışı oldu. Birgə mərkəzin yaradılmasında məqsəd nədir? Создание совместного центра. Во-первых, мы понимаем, что Азербайджан ввёл справедливую освободительную войну. İkinci növbədə biz başa düşürük ki, Azərbaycan ədalətli və azadlıq mübarizəsi aparırdı. Bu çox əhəmilidir. Türkiyə-Rusiya birgə monitorinq mərkəzinin fəaliyyəti hadisələrin gələcək inkişafı üçün çox vacib rol oynamalıdır. Təəssüflər olsun ki, ötən illər ərzində Ermənistan siyasətinin ikiyüzlüyünü və yalançılığını göstərdi. Hər an silahlı təxribat törədilə bilər. Ona görə də monitorinq mərkəzinin əsas məqsədi Ermənistanın üçtərəfli bəyanata imza atarkən üzərinə götürdüyü öhdəlikləri əməl etməsinə nəzarət etmək idi. Biz Türkiyəli hərbi kolleqalarla birgə işləməyi müsbət qiymətləndiririk совместную работу с нашими турецкими военными коллегами. Армения до сегодняшнего дня не передаёт. Ermənistan bu günə qədər minalanmış ərazilərin xəritələrini Azərbaycanla təhvil vermir. Bunun nəticəsində Azərbaycanın mülki vətəndaşları və hərbiçiləri həyatlarını itirirlər. Beynəlxalq təcrübəyə əsaslanıb bu barədə nə deyə bilərsiniz? Na osnove mezhdunarodnogo opyta. Сегодня проблема разминирования, она приобретает и для Азербайджана İ və Rusiyası və ümumiyyətlə vəziyyətin stabilləşdirilməsi üçün mütləq vacib əhəmiyyətə malikdir. Bu gün minaların təmizlənməsi həm Azərbaycan üçün, həm Rusiya üçün, həm də ümumiyyətlə regionda vəziyyətin stabilləşməsi üçün çox vacib əhəmiyyət daşıyır. İnsan tələfatını minimuma endirmək üçün Ermənistan minalanmış ərazilərin xəritələrini Azərbaycana verməlidir. Hesab edirəm ki, Fransa Amerika Birləşmiş Ştatları və Avropa Birliyi İrəvana siyasi baskı göstərərək Ermənistan tərəfini mina xəritələrini Azərbaycan hökumətinə təhvil verməyə məcbur etməlidilər. Sonuncu sualım. Dağlı Qarabağ münaqişəsinin həlli bu regionda vəziyyəti necə dəyişəcək? İlkin növbədə onu demək istəyirəm ki, hərbi əməliyyatların bitməsi Azərbaycanın hərbi-siyasi və diplomatik qələbəsidir. Bu 2020-ci ilin ən vacib hərbi-siyasi hadisəsidir. Bu beynəlxalq səviyyəli hadisədir. Dağlıq Qarabağ Azərbaycanın bir incisidir. Burada dünya səviyyəli tarixi və mədəni abidələr var. Bu insan sivilizasiyasının dünyada mədəni irsidir. Azərbaycan Dağlıq Qarabağı dirçəldəcək və onun şeylənməsini təmin edəcək. Müsahibə üçün çox sağ olun. Sağ olun.